Baş prokuror Camran Əliyevin rəhbərliyi etdiyi nümayəndə heyəti Rusiya Federasiyasının baş prokurorluğu, Avropa Şurası və Beynəlxalq prokurorlar assosiasiyasının birgə təşkilatçılığı ilə bu gün və sabah keçiriləcək Avropa prokurorluq orqanları rəhbərlərinin konfransına iştirak məqsədi ilə Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində səfər eddilər. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətində məlumat verilib. Avropa İnsan Hüquqları Konvensiyasının tələbləri kontekstində fərdi hüquqlar və iqtisai maraqların qorunmasında prokurorluğun rolu mövzusunda keçirilən konfrans çərçivəsində bir sıra xarici dövlətlərin baş prokurorları və nüfuzlu beynəlxalq təşkilatların nümayəndələri ilə ikitərəfli və çoxtərəfli görüşlərin keçirilməsi nəzərdə tutulur.